axır gecələri deyək xanım Zəhranın. Gedin xanım Zəhranın qapısına. O yanıq qapını döyün, icazə istəyin, girin içəri. Abbas bu günlər idi Peyğəmbər əmisi, dedi, Əli istəyirəm Zəhranı görüm. Dedi, qoy icazə alım, istəyim özündən. Gəldi, dedi, Zəhra, Abbas səni görmək istəyir. Dedi, onda məni yerimdən qaldırsınlar, özü qalxa bilmirdi, yəni axır günlər. Deyir, oturtdular Zəhra xanım. Deyir, Abbas'a dedi, Abbas gəl. Abbas qapını açdı, açan kimi bir addım yaxınlaşdı. Yaxınlaşanda başladı ağlamağa, danışa bilmədi, çıxdı getdi. Yəni nə vəziyyətdəsə gördü xanımı, nə qədər arıqlamışdı, nə hala düşmüşdü xanım Zəhra, çıxdı getdi. Axır günləri idi, xanımlar gəldi. Xanımlar gəldi, dedi, xanım bizdən bir şey istəyirsən? Dedi, sizdən bir dənə xahişim var, dedi, buyur. Dedi, tutun əlimdən məni, aparın Peyğəmbərin qəbrinə, gedin Peyğəmbərlə danışmaq istəyirəm. Bilirsiniz də, Peyğəmbərin qəbri ilə xanım Zəhranın evi arasında bir 30 addımdır fasilə, 30 addım, 35 addım. Deyik, qaldırdılar xanım Zəhranı, neçə addım ki getmişlər, 4 addım, 5 addım. Dedi, saxlayın, qoy oturun biraz yerə. Hələ aparmayın. Bir Seyyid danışırdı, deyir, mən deyir, qəza oldu, qabırğası qırılmışdı. Deyir, elə ki dərin nəfəs alanda bu Seyyid deyirlər, hələ dərin nəfəs alanda deyərdi, anam Zəhra, başa düşdüm mən səni.